Bu gün Azərbaycan tarixinin görkəmliyi və böyük şəxsiyyəti, Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycan siyasi mühacirətinin liderlərindən biri Məmməd Əmin Rəsulzadənin anım günüdür. 1955-ci il martın 6-sında dünyasını dəyişən Rəsulzadənin vəfatından 66 il ötür. Məmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Novxan'da anadan olub. Azərbaycan milli istiqlal hərəkatının və təkcə türk əllərində deyil, bütün İslam aləmində ilk respublika üsul idarəsi olan Azərbaycan Demokratik Respublikasının təməl daşını qoyan Məmməd Əmin Rəsulzadənin inqilabı fəaliyyətinin ilk illəri də məhz bu dövrə təsadüf edir. 1902-ci ildə 17 yaşında olan Məmməd Əmin Rəsulzadə Müslmən Gənclik təşkilatını yaradıb Bu 20-ci əsirdə Azərbaycanda rus müstəmləkə üsul idarəsinə qarşı gizli mübarizə aparan ilk siyasi təşkilat olub. Məmmədəmin Rəsulzadənin bir kərə yüksələn bayraq, bir daha enməz ifadəsi 20-ci əsirdə Azərbaycanda müstəqillik hərəkatının şüarına çevrilib. Məmmədəmin Rəsulzadə 1920-ci il 27 aprel işğalından sonra həbs edilib, Moskvağa aparılıb, bir müddət orada yaşayıb. Az sonra Müsavat partiyasının tapşırığı ilə Leningradda gedərək oradan Finlandiya Daha sonra Türkiyə ərazisinə keçib 1922-ci ildən başlayaraq mühacirət həyatı yaşayıb. Müxtəlif illərdə Türkiyədə, Polşada, Almaniyada, Ruminiyada Azərbaycanın istiklali uğrunda mübarizəsini davam etdirib. 1923-cü ildə İstanbul'a qayıdıb. Rəsulzadə 1952-ci ildə Ankarada Azərbaycan dərgisini yaradıb. Vətəndən uzaq, ağır günlər yaşayan Rəsulzadə 1955-ci il mart ayının 6-sında Ankarada dünyasını dəyişib və Ankara Əsri qəbristanlığında dəfn edilib. Xatırladaq ki, 22 noyabr 2013-cü ildə isə Azərbaycan prezidenti İlham Əliyev Məhəmməd Əmin Rəsulzadənin 130 illik yubileyinin keçirilməsi haqqında sərəncam verib.